Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərində güya PUA-ların istifadə edilməsi ilə silahlı toqquşmanın baş verməsi və nəticədə hərbi qulluqçularımızın həlak olması barədə Ermənistan tərəfinin yaydığı təxribat xarakterli xəbərlər yalandır. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Qurumdan bildirilib ki, Azərbaycan ordusunun bölmələri güc tətbiq etmədən mövqelərin və dislokasiya məntəqələrinin yerlərinin dəqiqləşdirilməsi prosesini davam etdirir. Bölmələrimiz əməliyyat şəraitinə tam nəzarət edir, deyə məlumatda bildirilib. Qeyd edək ki, bugün Azərbaycan və Rusiya müdafiə nazirləri arasında telefon danışığı olub. Tərəflər Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki mövcud vəziyyəti, həmçinin regional təhlükəsizliyi və qarşılıqlı maraq doğuran bir sıra digər məsələləri müzakirə ediblər.